Əgər o vaxt Azərbaycanın başında Heydər Əliyev olsaydı, heç vaxt bir qarış torpaqda düşmən tərəfindən işğal oluna bilməzdi. Prezident İlham Əliyevin atası, mərhum Prezident Heydər Əliyev haqqı əminliklə verdiyi bu bəyanatla razılaşmayanlar da var. Heydər Əliyev 1993-cü il iyunun 15-də Azərbaycan Respublikası Ali Sovetinin sədri seçilib. İyunun 24-dən isə Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirməyə başlayıb. Onun hakimiyyət başında olduğu gündən iyunun 24-dən sonra işğal olunan Azərbaycan əraziləri isə bunlardır. Ağdərə 7 iyul 1993-cü il. Ağdam 23 iyul 1993-cü il. Cəbrayıl 23 avqust 1993-cü il. Füzuli 23 avqust 1993-cü il. Qubadlı 31 avqust 1993-cü il. Zəngilan 29 oktyabr 1993-cü il. Heydəriyevin hakimiyyətə gəlməsi üçün Azərbaycan içkilər verməli idi, Qarabağ getməli idi və yalnız bu zaman Heydəriyev hakimiyyətə gələrdi. Levon Tepesyan dəfələrlə demişdi ki, yazmışdı ki, Ermənistanın Arçaq uğrunda müharibədə qazandığı qələbələrin səbəblərindən ən ciddisi o idi ki, Bakıda hakimiyyət uğrunda dava gedirdi. Nə? Sənə cavab edəcəksən. Sən danışdın, mən də danışdım, qutardım. Biz yoxlamaq, siz bunu gəlin yoxlayaq. Mən bu hamiyə səddəlam, öz oğlumun mən səddəlam, oğlumun hamiyə səddəlam, qabaqdanı qutarın. 87-ci ilin oktyabrından sonra, Heydər Əliyev vəzifədən çıxandan sonra hakimiyyətə gələndə həm hakimiyyətə gəlmək, qarşıda neft kontraktları vardı, hakimiyyətini uzun sürdürmək, eyni zamanda o dövrdə Heydər Əliyevin əleyhinə getmiş adamlar vardı, şəxslər vardı. Belə ən kiçik, deyim də, jurnalistdən tutmuş ölkə başçısına qədər, yəni tutaq ki, Vəzirova qədər. Bu adamların hamısından da özünüz görürsünüz ki, necə hesabını çürütdü. Əsas işlərdən buydu. Əgər bu olmasaydı, Dağlıq Qarabağ ətrafında daha çox konsentrasiya olacaqdı fikirlər. Burada nə binası var? Müdafiə olunmadı. Ümumiyyətlə, Dağlıq Qarabağın ətrafı rayonlar müdafiə olunmadı. Həmin ərəfədə, siz özünüz bilirsiniz ki, daha çox nə hansı proseslər getdi? Əbülfəz İlçibəyə etimadsızlıq. Onsuz da Əbülfəz İlçibəy faktiki olaraq Heydər Əliyevi hakimiyyətdə dəvət eləmişdi. Daha bundan sonra etimadsızlığa heç bir yer yox idi. Yəni onsuz da etimadsızlığını itirmişdi. O proses getdi, prezident seçkiləri keçirildi. Bu işlər görülürdü, amma Qarabağın müdafiəsi ilə bağlı heç bir iş görülmürdü. Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra bu sirdi, Yeltsinin ona münasibəti heç də yaxşı deyil. Yəni, Rusiya rəhbərliyi o vaxtları Heydər Əliyevi qəbul eləmir. Və onun əsas məqsədlərdən biri o idi ki, bu və digər şəkildə Rusiyanın mənfi münasibəti dəyişsin. Və bu inersiya və Rusiyanın ermənilərə dəstəyi, hərbi dəstəyi, siyasi dəstəyi gətirib ona çıxardıb ki, rayonlar işğal olunur. Yəni, belə bir vəziyyət vardır. İndi çoxları bu məsələdə, bilirsiniz, öz siyasi hansısa maraqları axtarırlar. Mən onun tərəfdarı görürüm. Vəziyyət ümumiyyətlə çox gərgindir. Yəni, onun məqsədi bu 5 ay müddətindən sonra ateşkəs imzalamaq, sonra isə neft müqaviləsi imzalamaq olur. Və mən bunu gördüm. 5 ay öncədəndən sonra ateşkəs imzaladı. Hətta hakimiyyətin saxlamaq naminə Qarabağ separatçıların da bu ateşkəsi imzalamasına etiraz etmədi. Sonra isə girişdi neft müqaviləsinə və neft alıyordu. Hakimiyyətin əsləmətmək üçün məşğul oldu.